Martın 5-də Xankəndi Xəlfəli turşusu torpaq yolunda baş verən insidentdən sonra Rusiya sülhməramlı kontingentinin müşayiəti ilə Ermənistan silahlı qüvvələri və qeyri-qanuni erməni silahlı dəstələrinin bu yoldan hərbi təyinatlı daşımaları həyata keçirmək məqsədi ilə növbəti dəfə istifadə ediblər. Bununla bağlı görüntülər Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin texniki müşahidə vasitələri ilə qeydə alınıb. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, martın 7-sində gün ərzində Ermənistan silahlı qüvvələri və qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi nəqliyyat vasitələrinin qeyd olunan yoldan kolon şəklində hərəkəti Rusiya sülhməramlı kontingentinin müşayiəti altında təmin edilib. Ermənistanın təkzibinə və riyakarlığına baxmayaraq, texniki müşahidə vasitələri ilə yolun hərbi daşımalar üçün istifadə edildiyi bir daha təsbit olunub. Qeyd olunub ki, Rusiya sülhməramlı kontingentinin müşayiəti ilə hərbi daşımaların həyata keçirilməsi, üçtərəfli bəyanatın müddəalarının kobud şəkildə pozulması olaraq qəbul edilməz haldır və dərhal dayandırılmalıdır. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, Ermənistan tərəfindən Azərbaycanın Qarabağ iqtisadi rayonunda yerləşən qeyri-qanuni erməni silahlı dəstələrinə silah, sursat, mina, təminat və digər hərbi vasitələrin çatdırılması, eləcə də bu yolla döyüş mövqelərinə şəxsi heyətin daşınması və rotasiyası suverenliyimizin, üçtərəfli bəyanatın müddəalarının kobud şəkildə pozulması və ölkəmizə qarşı hərbi təcavüz siyasətinin davam etdirilməsidir. Bu kimi əməllərə dərhal və birdəfəlik son qoyulmazsa, Ermənistanın və qanunsuz erməni hərbi ünsürlərinin suveren ərazilərimizdə törətdikləri hərəkətlərin qarşısını almaq məqsədi ilə Azərbaycan tərəfi zəruri tədbirlər görmək məcburiyyətində qalacaq. Baş verən hadisələr Laçın yolu üzərində Azərbaycanın nəzarət rejiminin yaradılmasının zəruriliyini və labüdlüyünü bir daha təsdiq edir.